Azərbaycan Respublikası Prezidentinin sərəncamına əsasən sentyabrın 1-də növbədənkənar parlament seçkiləri keçiriləcək. Şəhər sakinləri keçiriləcək parlament seçkiləri barəsində nə düşünür? Bu seçkilər haqqında heç bir fikrim yoxdur. Ümumiyyətcə, indiyənə qədər seçkilərin bir çoxunda iştirak etməmişəm. Çünki millət vəkillərinin bir çoxundan gözlənilən tələblər yerinə yetirilmir və bir xalq nümayəndəsi olaraq artıq buna marağımız və həvəsimiz itib. 30 il, 20 il, 25 il bir parlamentdə qalmaq nə deməkdir? Parlament üzv olmaq nə deməkdir? Bu deməkdir ki, demokratik təsisat sistemi yoxdur bizdə. Həmişə seçilmiş bu 4-5 dəfə ard-arda seçilmiş deputatlar yoxdur, daha gənc kadrları görək. Daha gənclərin problemlərinə yararlı işləri danışan deputatları görək. Yəni, tək ümidimiz bu dələk. Heç bir deputat seçkilərində iştirak etməmişəm. Umarım ki, bu dəfə belə bir şansdan istifadə edərik inşallah. Amma istəyərdim ki, doğrudan da bu seçilmiş deputatlar insanların hər bir istəklərinə, problemlərə, yanaşmalarında daha da güclənsinlər. Əvvəllər necə keçirilibsə, elə bu parlament seçkiləri deyil, onun olacaqdır. Yəni, qeyri-demokratik şəraitdə keçiriləcəkdir, sifarişli şəkillərdə keçiriləcəkdir. Yəni, cəmiyyət arasında nüfuz olan insanlar bu parlament seçkilərinə keçə bilməyəcəkdir. Qalib xalqın ilk böyük parlament seçkisidir. Biz onu dəstəkləyirik ziyalılar olaraq. Və bizim gözləntilərimiz çox böyükdür, çünki bütöv bir ərazidə səs vermə olacaq və düşünürəm ki, Azərbaycan xalqının qalibiyyəti hüquqi müstəvidə bir daha özünün, öz real formasını tapacaq.